Bismillah, əssəlamu aleykum və rahmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 27b. Bugünkü 3 dəqiqəlik dərsimizdə Də Rabbə və Səmiə feillərinin mədi, yəni bitmiş formalarını öyrənəcək. Bu dərsin sonunda isə Quranda təxminən 28560 dəfə təkrarlanan 112 söz və həmçinin bitmiş formadan istifadə edərək 32 dialoq öyrənmiş olacaq. Dərs boyunca tipi aydan istifadə etməyi də unutmayın. İndi isə gəlin ilk sözümüz olan darəbə feilini götürək. Darəbə o vurdu deməkdir. İlk öncə tipiyədən istifadə edərək tərcümə edək. Darəbə o vurdu. Darabu onlar vurdular. Darabtə sən vurdun. Darabtu mən vurdum. Darabtum siz vurdunuz. Darabnə biz vurduq. İndi isə yalnız ərəbcə təkrar edək. Darəbə darabu. Darəbə darabu. Darabtə, darabtu. Darabtə, darabtu. Darabtum, darabnə. Darabtum, darabnə. Çox gözəl. İndi isə gəlin bu formaları danışıq ərəbcəsində praktik edək. Nümunə olaraq kiməsə vurmaq ifadəsini götürək. Həl darabə sualına inkar olaraq, mə darabə, yəni xeyr sözü ilə cavab verəcəyik. Həl darabə, mə darabə. Həl darabu, mə darabu. Həl darabtə, Mə darabtu, həl darabtum, mə darabnə. İndi isə cümləmizə zeyd kəlməsini daxil edək. Zeyd kəlməsinin sonuna isə ən formasını artıracaq. Yəni zeydən. Həl darabə zeydən, mə darabə zeydən. Həl darabu zeydən, mə darabu zeydən. Həl darabtə zeydən, mə darabtu zeydən. Həl darabtum zeydən, mə darabnə zeydən. İndi isə ikinci feilimiz olan səmiə feilini götürək. Səmiə sözü o eşitdi deməkdir. Səmiə Allahu limən həmidə ifadəsindəki kimi. Gəlin sözü tipiyay vasitəsi ilə təkrarlayaq. Səmiə o eşitdi. Səmiu onlar eşitdilər. Səmiətə sən eşitdin. Səmiətu mən eşitdim. Səmiətum siz eşitdiniz. Səmiənə biz eşitdik. İndi isə yalnız ərəbcə təkrar edək. Səmi'a, səmi'u. Səmi'a, səmi'u. Səmi'tə, səmi'tu. Səmi'tə, səmi'tu. Səmi'tum, səmi'nə. Səmi'tum, səmi'nə. Çox gözəl. Gəlin artıq bu sözü danışıq ərəbcəsində istifadə edək. Cavablarda isə bəli, yəni nəam cavabı ilə cavab verəcəyik. Həl səmi'a, nəam səmi'a. Həl səmi'u, nəam səmi'u. Həl səmiətə, nəam səmiətu. Həl səmiətum, nəam səmiənə. Biz hər birimiz Quran oxumağını eşitmişik. İndi isə suallara bu şəkildə cavab verək. Həl səmiə əl-Qur'anə, nəam səmiə əl-Qur'anə. Həl səmiu əl-Qur'anə, nəam səmiu əl-Qur'anə. Həl səmiətə əl-Qur'anə, nəam səmiətu əl-Qur'anə. Həl səmiətum əl-Qur'anə? Nəam, səmiənə əl-Qur'anə. Bu dərsliyi də bu qədər. Ərəb dilinin bütün dərslərinə baxmaq üçün YouTube-da Bəyyinə kanalına keçid edin və abunə olmağı da unutmayın. Növbəti dərslərdə görüşənə dək, vəssəlamu aleykum.